Mayın 16-sında Şirvan şəhərində dünyaya gələn xalq artisti dünən 7 May 2021-ci il tarixində dünyaya gözlərini əbədi yumdu. Xatırladım ki, bir neçə gün öncə xalq artisti koronavirus səbəbiylə xəstəxanaya yerləşdirilmişdi və ağciyərinin 90%-nin zədələnməsi səbəbiylə bir neçə müddətdir ki, süni aparata qoşulmuşdu və təəssüflər olsun ki, həkimlər tərəfindən xalq artisti xilas edilə bilmədi. Xalqın çox sevdiyi, çox sevdiyi bir aktyordur. Sənətdən çox xalqın ürəyinə, xalqın içindən getdi bu. Şirim, nərim gedib, aslanım gedir. Bir-bir ehtibarlı dostlarım gedir. Hər an göz yaşımın artır lilpari. Hər an bir matəmin gəlir çapari. Uçur ümid dağı düşmən çəpəri. Azlarım, sazlarım, yazlarım gedir. Bir-bir ehtibarlı dostlarım gedir. Arif mənim üçün böyük bir itkidir. Arif, Azərbaycan boyda bir ürək var idi. Hatta Azərbaycanlı var idi. Arifin ürəyi onlardan idi. O insandan da ürəyi Ariflə bərabər döyünürdü. İnsan sevər, həyat sevər, Arif Quliyev. Eşidirsiniz, arxa planda həyat yoldaşı ağlayır, deyir, ölməməli idi bu. O ölməyib axı, Arif ölməyib. Əziz həmkarlarım, Arif Quliyev yaşayır. Hələ bundan sonra daha çox yaşayacaq, amma bizim kimi dostlara biraz ağırdı onun haqqında danışmaq. Ata itirmək, xalqın bu qədər sevgisini qazanmış bir insanı itirmək çox ağırdı. Bilirəm, hər kəs üçün ağırdı, elə də bizim üçün. Mən atamı itirdim, xalq da xalq artistini itirdim. Gözəl bir sənətkarımız aramızdan gedibdi, hamımıza gülüş bəxş eləyən, hər zaman üzü gülən. Bax, bu binada biz birgə qonşu yaşamışıq illərlə, həmşə evimizin əzizi olubdur, indi belə qonşu binadayıq. Bizə çox əziz, bizə çox doğma olub. Bütün xalqımızın əziz olmağına rağmen sənətkar kimi. Gözəl də insan idi, gözəl də qonşu idi. Bərabər bir teatrda çalışdıq uzun illərlə. İnan Allaha, sənət yoldaşı deyildi bizə. Biz ataydı, bir qardaş idi, bir böyük idi.